yukarıda bizim adımızı çekirler. Biz ama çay içirik. Yine de eşidirsiniz. Biz artık Singapur'dayız. Singapur maceralarımız başlasın. Bu da Singapur'un çok meşhur aeroportu ama aeroportu gezmek için son güne vakit ayırmışız. Vlogun sonlarına doğru gelin. Singapur'un aeroportuna geleceksiniz. Geldik çatdıq Singapur otelimize. Otelimiz dəhşət böyüdür. Yerləşib qutara bilmirik. Ama esas odur, divarda şəkilimiz var. Bir de belə bir mini hamamımız var. Bu da bizim Singapur'daki otelimiz. Yağış başladı. Ve hazırlaşdıq, çıxdıq. Gedirik Singapur küçələrini kəşf etməyə, ama yağış yağır. Ona görə ancaq bir restorana gedəcəyik. Bir də çox məşhur bir küçə var imiş burada. İnşallah bugün çatırsaq ora gedəcəyik. Bir dənə şəhərin təmizliyinə baxın. Yağış yağıb, ama hələ də tərtəmizdir şəhər. Yəni maşınlar belə təmizdir. Şəhər çox sakit, təmiz, səliqəli, hər şey qaydasında. Baxın, heç kim yolu səhv keçmir. Çünki cəriməsi var. Gəldik Spring Court'a yemək yeməyə. Çox qəşəng bir mənzərə var burada. Baxan insanlar necə sırayla gözləyirlər bu restoranı. Bu restoranda nə var bilmirəm, amma hər kəs belə bəhbəhlə yemək yiyir və hətta bu qədər insan da heç sıxılmadan dayanıb gözləyir sıralarını. Gəlmişik alış-verişə. Bir dənə bu çantaya baxın. Çox qəşəng deyil. Ya, vuruldum bu çantaya. İlk baxışda aşk. Deməli burada saat 9-dur və küçələrdə heç kim yoxdur bizdən başqa. Küçə o qədər səssizdir. Hələ buranın adı Guya Arab Street-dir. Gəldik Singapur'un bar küçəsinə. Görək burada nələr var. Divarlarını çox bəyəndim. Belə neon art dizaynlar var hər divarda. Deməli dostlar, biz hal-hazırda Singapur'un ən çox səs-küy olan küçəsindəyik. Bura Singapur'un barlar küçəsi adlanır, yəni Arab Street. Amma mən mahnı səsini o qədər də çox eşidə bilmirəm. Yəni mən indidən Tayland üçün darıxdım. Bir də mənə deyirdilər ki, bəs Singapur üçün 4 gün çoxdur, niyə o qədər götürmüşsünüz, 2 gün bəsdir. Hal-hazırda mən də o fikirdəyəm. Yəni 2 gün hətta çoxdur Singapur üçün. Və mənim drinkimiz. Aktivitemiz. Gece aktivitemiz. Maksimum bu kadar oluyor. Bu da Singapur çayı. Burada Gürcistan'a oxşuyur biraz. Baxın. Deməli bura qoyulan qadağalardan biri divara şəkil çəkmək qadağasıdır. Ümumiyyətlə divarlara şəkil çəkmək olmaz. Amma burada hər divarda şəkillər var. Niyə belədir? Gəldik Clark deyilən bir yerə. Bura daha qəşəngdir. Buradan daha çox xoşum gəldi. Hər yerdə restoranlar, klublar, barlar, ortada da belə bir fontan. Deməli, əl fauna baxırıq. Aha, faun çıxdı. Falımda nələr yazılıb, nələr. Gəlin sizə Singapur'dakı səhər yeməyini göstərim. Normalde insanlar belə şeylər yiyir. Amma yəni bizim ağız dadımıza uyğun olmadığı üçün biz normal şəkildə orada bişirilən yumurtalardan yiyirik. Bir de burada belə şirin sosiskalar var. Başka bir su seçtik. Hansı su? Metro.
Hara ümumiyyətlə hara gedəcək, hara getdiyini, necə gedəcəyini bilmir. Çünki yatmışdım. Yenə bütün planı mən qurmuşam. Oysa anıqam verəcək. Allah canı sağ ol. Bu metroya minmək üçün adama 10 dollar pul vermişik, 5 dollara kart almışıq, 5 dollara da keçid. Total 20 dollar. Taksiyle geçsək nə qədər olardı? 35 dollar. 40 dollar orada. Bilmirəm. Abala, cərməliyəcəklər indi səni. Dinliyə. Ora gəlmək üçündür. Bura getmək üçün. Ay, sağ ol. Gəldik, çatdıq. Burada belə bir xəritə var. Hara getmək istədiyinizi seçin. O hərfləri izləyib gedə bilirsiniz. Bunlar indi bizi Cloud Forest-ə aparacaq. Amma onu qeyd edeyim ki, burada hər yerin öz ödənişi var. Məsələn, Cloud Forest-lə biz o Skyview-nu görmək üçün adam başı 34 dollar pul verdi. Digərlərini görmək üçün 14 dollardan başlayıb, belə deyim, hər yerə girmək. 14 dollara var, 20 dollara var. Hətta ümumi görmək istəyirsənsə, əgər 100 dollardan çox pulun çıxacaq. 150-yə yaxın. 150-yə yaxın hesabladım. Xara oturmamızın bir bilet salıb. Biz dedik ki, iki dənə seçək. Bir xara istədiyimi seçdik, bir mən istədiyimi seçdik. İndi isə gedirik ora doğru. Nə gözəllik, bu nə mənzərə. İndi ora çıxacaq biz də. Və yağış başladı. Amma yenə də burada bir şeylər çəkmək planım var. Və qalxdıq ən yuxarı mərtəbəyə. Çox qəşəng görünür. Və mənzərənin gözəlliyinə baxın. Və gəldik, çıxdıq ən yüksək yerə. Mənzərəni bir də mənimlə görün. Və bura gələndən deyirəm ki, bax, bu hissə Bakıya oxşuyur. Bu da Dəniz Mall-un mini versiyası. İçəri girəndə hamı belə vav elədi bu görüntüyə. Çox qəşəngdi. Amma təbii ki, süni yaradılıb. Aptal, səninlə böylə ola bilirdik. Amma olmadıq. Nəysə, gedirik gəzməyə. Hə, bu da salxım söyüd. Valla, səliyanda doludur bundan. Burada da belə süni bir şey yaradılıb. Axşamlar işığı yanır. Videoların arxa fonu kimi qəbul eləyə bilərsiniz. Baxın, nə qədər adam var. Çizgi filmlərdə gördüyümüz bu bitki burada var. Xara, bir dənə əlvi sal gör dişləyir. Yoxlayaq. Görək, həqiqətənmi işə yarayır, dişləyir insanları. Və harada hündür yer görürük, dırmaşırıq ora. Bu da buranın ən hündür yeri. Birazdan gəzə-gəzə aşağı düşəcəyik. Adam azalsın. Amma belə bəyəndim desəm çox da bəyənmədim. Buna baxın. Hamı belə qarışqa kimi gəzə-gəzə-gəzə-gəzə gəlir, bu yoldan davam eləyir, düşür aşağı. Singapur zəncəfilini görə bilərsiniz, hansı ki tək burada yetişir və hal-hazırda da qoruma altındadır. Burada insanın antropogenes skeletini görmək olar, burada isə həmin hissələrin izahını veriblər, kim istəsə daha yaxından keçid eləyib baxa bilir. Burada isə 100 il əvvəlki, daha doğrusu 200 il əvvəlki insanın nə ilə məşğul olduğu, burada isə hal-hazırdakı insanların nə ilə məşğul olduğunu görə bilərsiniz. Burada isə belə bir teatr var. Hər kəs oturub baxır, səsli şəkildə izah verilir. Buranın adı isə Secret Garden-dır. Çox qəşəng
girişteki şelaleden sonra böyle bir yere gelirsiniz. Genellikle de Garden by turumuz tamamlandı. Hele tesavvür edin, biz iki tane yere girdik. İki yer için giriş götürmüştük. Ama gez kurtarabilmedi. Hal-hazırda burada saat 7'dir ve çok yer kaldı gezmemiş. Eğer buraya gelseniz, her yeri gezmek istiyorsanız, mütlak seher tezlerinden gelin, akşama kimi buranı gezin tutarım. Ama cibinizde pulla gelin, tabii ki. Meşhur Marina Bay Sands. İndi isə gedirik otelimizə, biraz dincələk, əynimizi dəyişib, yenə qayıdacağıq bura. Təsəvvür edin ki, bu boyda Singapurda, düzdür, elə də böyük deyil, amma yenə də bu boyda Singapurda bir dənə açıq restoran yoxdur. Oteli o baş bu baş fırlanmışıq, otelin ətrafını fırlanmışıq, China Street var, oranı da fırlanmışıq. Hətta bu biri McDonald's olan küçəyə də gəlmişik. McDonald's belə bağlıdır. Hər yer bağlıdır. Heç yerdə yemək yoxdur. Bir dənə yerdə yemək tapmışdıq. O da o qədər acıydı ki, yiyə bilmədi. Yalandan pulunu ödəyib çıxdıq restorandan ki, başqa bir yer taparıq. Ən azından McDonald's falan taparıq və saat hələ burada 12 olmuyor. Yemək tapa bilmirik. Qalmışıq ortada. Beləliklə bir daha gəlməyəcəyim ölkələr sırasına girə bildi Singapur. Həm çox bahadır, həm insanları çox köbutdur. Yəni bundan böyük bir problem ola bilməz. Yemək yoxdur. Cəhənnəm Vietnamda ilbizdən zaddan tapıb bir təhər yiyirdi, yəni qarnımızı doydururdu. Burada heç o da yoxdur. Yiyə bilmirik heç nə. Nəticə olaraq getdik 7-11-a. Belə bir şeylər aldıq ki, ən azından gecəni yola verək. Sabah səhər duran kimi, restoranlar açılan kimi gedək restorana. Günaydın! Yenə bugün geyindik, bəzəndik, düzəndik. Gedirik Sentosa adasına. Həqiqətən də Singapurda çox gəziləsi yer yoxdur. Gəlsəniz 2 gün hər yeri gəzib bitirə bilərsiniz. Bugün Sentosa adasına gedirik, çünki heyvanlar aləminə, zooparka getmək istəmədim. Sentosa adasında Palawan Beach var. Yəqin ki, ora gedəcəm şəkil çəkdirmək üçün. Çox məşhur bir körpü var, onun üstündə şəkil çəkmək istəyirəm. Bir də bəlkə Jurassic Park'a falan girdi, onu da hələ dəqiq bilmirəm, yolda qərar verəcək. Hə, bir də belə özü açılıb bağlanan qapımız var. Açıl susam, açıldı. İndi gedirik adaya. İndi qalxırıq bu binaya. Hop, ora qədər gedəcək. Bunlara baxın, çox şirindilər. Gedirik. Bu adadan digər adaya keçirik. Sentosa adasına. Bahalıdır. Geldi adaya çattık. Çok geçen adadı. Çok şirin adadı. Burada ilanlar var. Aman Allah'ım. İndi kimse yazacak ki bu kimin bibisidir? Adanın güzelliği. Favori adam da budur. Pulum olsaydı alardım özüme. Ve belə mini qatara mindi. Gedirik biçe. Bu da bizim mini pink qatarımız. Bu da məşhur Palawan sahili. Palawan Beach. Və gördüyünüz kimi yenə bomboşdur. Çox adam yoxdur. Və bu məşhur yellənən körpü. Yox. Palawanın yellənən körpüsü. Yellənə gedirik. Dəyəcəm indi mən ya.
Qabağımdakı xala da bizdən betər. Addım başı şəkil çəkir, yerlənə-yerlənə qalmışıq ortada. Deməli, Singapura gələndən xəyal qırıqlıqları üst-üstə yığılır. Bizə dedilər ki, burada çox qəşəng bir ada var, gəldik adaya, ada mükəmməldir, adaya söz yox. Dedilər, Palawan Beach var, Singapurun ən yaxşı beachlərindən biridir, hətta ikinci yerdədir listədə. Neysə, biz də dedik, gələk. Gəldi, bunun adını beach qoyublar, amma heç bir yerdə üzməyə icazə verilmir. İki dənə basen qoyublar orada, daha bu qədər yol gəlib basenə girəcəkdimsə, otelimdə oturub basenə girərdim də. Neysə, bura körfəzdir. Burada neft falan tullantıları olur deyə icazə verilmirmiş üzməyə. Boş-boşuna adaya gəlmiş olduq. Ya daha doğrusu biçə gəlmiş olduq. Sin dənizində neft üzən biz. Və belə bir maşınla adanın bir tərəfindən o biri tərəfinə gedirik. Sentos adasının da suyunu çıxartdıq. Adanın gəzmədiyimiz yeri qalmadı. Gedirik dənizə girməyə bir yer axtarmağa. Hər yerdə qadağalar var, dənizə girmək olmaz. Bəzi yerlərdə yazıblar, tısbağalar var olmaz. Bəzilərində yazıblar, neft var olmaz. Gedək görək, harada tapırıq. Yəni, əgər üzmək olmursa, niyə adını beach qoyublar, onu da anlamadım. Və axır ki, özümüzə üzməyə belə bir sahil tapdıq. Amma çox balacadır, ancaq bu ərazidə, buradan bura qədər olan ərazidə üzməyə icazə verilir. Hə, ada haqqında fikirlərimi soruşsanız, təəssüratlarım çox da müsbət deyil. Sadəcə bu ərazidə üzməyə icazə verilir, başqa yerlərdə üzə bilmərsiniz. Bu boyda adada üzməyə yer tapa bilmədik, biz gücdən tapdıq. Yaxşı tərəfi odur ki, adaya girən kimi Wi-Fi-ya qoşulursunuz. Özlərinin free Wi-Fi-ı var, yəni sırf bu adaya məxsus. Ondan əlavə, pulsuz şəkildə o avtobuslarla gedib gələ bilərsiniz. Pulsuz şəkildə o qatarla gedib gələ bilərsiniz. Biz sadəcə $35 teleferik üçün ödədik. O adadan bu adaya keçmək üçün və geri qayıtmaq üçün. Bir də ki, adanın içində gəzmək üçün. Yeməklər isə çox baha idi. Total 100 manata yaxın pul verdik. Sadəcə toyuq qanadı və içki. İçki dediyim, yəni adını çəkmək istəmirəm, reklam olmasın deyə. Sadəcə soda deyək. Belə. Və bu şirin göydəki qatarla geri qayıdacaq. Biz Pinklə gəlmişdik, Pinklə də geri qayıdırıq. Ya, çox xoşbəxtəm. Gəldik səhvən Çin bazarına çıxdıq. Ucuz-ucuz şeylər satırlar burada. İstəyirik, gəzək, baxaq. Burada $3 şalvarlar, koftalar var. Burada dayı ayaqqabı düzəldir. $3 belə şortiklər var, amma buradan heç nə ala bilmirik. Çünki ancaq cash keçir, kartla ödəmə yoxdur təbii ki. Bu da sizə Çin bazarı. Xanım neçəyədir? Satırsan normal bir şey satdı, o nədir? Qəşəng səliqə ilə də yığıblar hamısını. Bizim bazarları oxşuyur. Baxın, tam içəri tərəflərinə girdik. Bugün mən. Bu da məşhur Singapur Changi aeroportu. Gəldik, bura da çıxdıq. Vaxtımız çox azdır. Tez şəkil çəkib qaçacağım. Singapur aeroportundayıq və vlogda sizlə sağollaşıram. Amma necə sağollaşıram? Qırıq bagajla qalmışıq aeroportda. Baliyə gedə bilmirik, çünki viza istəyirlər. Vizamız olduğu halda deyirlər ki, dönüş bileti alın. Halbuki mənim 60 günlük Bali vizam var. Deyirlər ki, dönüş bileti olmasa siz Baliyə gedə bilmirsiniz və cəmi 15 dəqiqə vaxtımız var ki, qapılar bağlansın. Hələ də burada gözləyirik. Neysə, Bali maceralarımızı görmək istəyirsinizsə, inşallah ki, gedərik. Keçid edəyim Bali videomuza, biz də görək nə edirik. Bye bye!